Mən Ucar rayonu Hüsüslü kənd tam orta məktəbin 4-cü sinif şagirdi İsmailovu Səbinə. Mən də evdə qal aksiyasına qoşularaq sizlərə 28 may Respublikaya aid şeir danışacağam. Şeirin adı Azərbaycan Türkiyə. Bir millətik, iki dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da ulu, bu da ulu, Azərbaycan Türkiyə. Ana yurtda yuva qurdum, ata yurda könül verdim, ana yurdum, ata yurdum, Azərbaycan Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda silahımız, Azərbaycan, Türkiyə. Dinimiz bir, dilimiz bir, ayımız bir, ilimiz bir, eşkimiz bir, yurdumuz bir, Azərbaycan, Türkiyə.